videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. İyul təkcə Ukraynanın yox, bütövlükdə dünyanın taliyində son dərəcə mühüm ay olacaq. Telegraf.com xəbər verir ki, bunu Ukraynalı astroloq Aleksandr İvaşina deyib. Onun sözlərinə görə, iyunun 29-unda Kiyev vaxtı ilə saat 05:53-də baş verəcək yeni olay çətin, kifayət qədər qəddar və nadir astroloji hadisə olacaq. Gələn ay dinamik və transformativ olacaq. Hadisələr bəzən gözlənilməz və fövqəladə ola bilər. Karmik sınaqlar, eyni zamanda amilləri dəstəkləyən tali yüklü təkliflər olacaq, İvaşina söyləyib. Yeni ayın xəritəsinə baxan astroloq əlavə edib. Güman edə bilərik ki, qarşıdan gələn ay vətənin müdafiəsinə maksimum enerji ilə daxil ediləcək, ümumi proqramları çox güclü şəkildə gücləndirəcək. Bu, böyük bir təkan və döyüşlərlə bağlı olacaq. Bu, sürpriz elementləri ilə həqiqətən çətin və ağırlı ola bilər, amma tali yüklü və qaçılmazdır. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.